istəyirəm ki, mənə qanunu sintak aparılsın mənim oğlum. Mən bilim, həqiqət varmı, yoxmu? Nəyə görə tutulubdur? Nəyə görə mənim cavan oğlum ömrünü, gününü türmədə çürüdür? Tərtər hadisələrində həbs edilmiş Elşən Qasımovun anası Qasımova Ofeliya xanım kanalımıza müraciət edərək bildirib ki, onun oğlu tərtər hadisələrində haqsız yerə suçlanıb və həbs edilib. İşgəncələr əsasında etmədiyi cinayəti ona məcbur etiraf etdiriblər. Mən müraciət edirəm ki, mənim oğlum tutulubdur. Nəyə görə tutulubdur? Ömür işgəncələr verilibdir, döyülübdir, çox zulümlər, əzablar verilibdir. Mən Qasımov Elşən Apriya döyüşündə iştirak edibdi. Bunun yaxşı özünü aparmağına görə hörmətli, zəhdli olubdu. Bu, qramatda verilibdi. Mənim oğlum nəyə görə maska giyindirilib götürülübdü. Maska giyindirilib götürüləndən sonra çox yenə iskəncələr, çox zulümlar döyüb-döyüb yazdırıb boynlarına qoyublar. Sən vətən xainisən, vətən xainisən. Ömürü iş kəsirlər, nəyə görə? Mən yenə xalqa üzümü tuturam. Nəyə görə mənim oğlum nə ağrıbdır, xalqa nə ziyan verib, nə edib ki, mən onu bilmək istəyirəm ki, nəyə görə vətən xaini ad qoyulubdur, nəyə görə ömrü iş kəsilibdir. Cavan ömrünü mənim oğlum orada çürüdür özünü. Yeni bir ayda mən toyləmişdim oğluma. Bu apriyyət döyüşünü yenə canını qurban verən oğul, yenə sizə müraciət edirəm, xalqa üzümü tuturam. Maska giyindirib aparılan oğluma. Yenə xalqa yenə müraciət edirəm. Bilin, başa düşün, qoy bilsin xalqı, ayılsın. Nəyə görə mənim bu Tərtər hadisəsində, nəyə görə bir zulümlər verir balalarımıza, nəyə işgəncələr verir balamıza, nəyə zulümlər, mən də anayam, mənim vicdanım götürmür. Mən istəyirəm ki, mən qanunu sintak aparılsın mənim oğlum. Mən bilim, həqiqət varmı, yoxmu? Nəyə görə tutulubdur, nəyə görə mənim cavan oğlum ömrünü, gününü türmədə çürüdür. Şikayətçi bu məsələnin yenidən araşdırılmasını və ədalətin bərpa olunmasını xahiş edərək ölkə başçısına səslənib. Onu bilmək istəyirəm, sizdən xahiş edirəm, müraciət edirəm ki, oğlum kimin qudasına gedib? Kərimli, Elçin Kərimli, o Kərimli, Lətov, Lətivin qudasına balam gedibdi. Onların qudasına düşür mənim balam. Onlar mənim balama bu zulmü veriblər. Çox zulmlar veriblər. Ona görə mən xalqa üzümü tuturam. Qoy xalq bilsin kimlər, özünkilər özləri balalarımızı bütün əzabları verir. Vətən xanı adı qoyulur. Döyüb, təpəsüdə asıl, pis gəncələr verir. Utanıram deməkdə. Onun pıtırqa adı çəkilsə ayıbdır mənim üçün. Mən də valideynəm, anayam. Xalqa çıxır, bu xalq buna baxır. Müraciət edirəm xalqa. Belə əzablar verərmi? Əzablar verərmi? Bunu eşitsin. Mən yenə deyirəm, xalqı üzümü tuturam. Ay xalqı, oyanın, bilin, kimlərin qudazdan bizim balalarımız gedib, ömür cəzaları verilibdir. Nə türmələrdə çürüyən balalarımız. Mən anayam, vicdanım götürmür, əzab çəkirəm, ölürəm. Üçün mən tat dəli divanı olmuşam. Mən buna üzümü yenə tuturam. Ay prezidentimiz, ay Mehriban xanım, yenə sizdən xahiş eləm, bu işləri eşitərsiniz, bilərsiniz bunu. Siz buna qulaq asın. Yenə deyirəm, mən Qasım Elşanın valideynəm. Nəyə görə mənim balam ömürlük verir? Nəyə görə əzab çəkilir? Nəyə görə ona puturqalar verilir burnuna? Nəyə görə iynələr vurur? Nəyə görə təpədən asılır, dırnaqdan asılır? Ölüm cəzası verir buna. Nəyə görə? Mən türmədə ölüm cəzası verildi ona. Ölüm ondan yaxşıdır. Öldürmədiniz. Ölmədi. Çox əzablar verdiniz, işgəncələr verirsiniz. Yenə xahiş edirəm sizdən bu şikayəti, bu şikayətimizə eşitsinlər, cəhamatımız, xalqımız, bu Tərtər hadisəsində adamlar hamı, elimiz, günümüz, hamısına xahiş edirəm ki, durmayaq, balalarımız niyə çürür, balalarımız niyə ölür orada, niyə günahsız yerə yatsın, türmədə çürüsün. Üzümü yenə tuturam xalqa, xalq oyanın, bilin, kimlərin qudasına gedir balalarımız, kimlər, özümüzünkülər balalarımıza düşməndir.